Texnikalar işləyir, beton tökülür, istinad divarlar dikilir. Şəki şəhərinin içindən keçən Qurcanaçay və Dəyirman arxçaylarının məcrasında və istinad divarlarında tikinti gedir. Çünki hər iki çayın daşdan hörülən istinad divarları artıq dağılmışdı. Yağışlı günlərdə şəhərdə su basma təhlükəsi yaşanırdı. Ona görə də yerli mütəxəssislər cərb olunmaqla tikinti və bərpa işlərinə başlanılıb. Həmən divarların yenidən bərpası və çayın layihəsinin tamam fərqli bir şəkildə layihə salınması işlərinə artıq start verilmişdir. Gördüyünüz kimi hal-hazırda biz Dəyirman və Qurcana çaylarının kəsişdiyi nöqtədə hal-hazırda işlər davam etdirilir. Bundan sonra da layihəmiz yəqin ki, tamam bir başqa məcrada istiqamətdə davam etdiriləcək. Şəkinin bir şəhər kimi xüsusi gözəlliyi dağların arasında salınması, ərazisindən iki çayın keçməsidir. Şərqdən qərbə axan Qurcanaçay şəhəri iki hissəyə bölür. Dəyirman Ağçayı isə şimaldan cənuba axaraq şəhəri qərb və şərq hissələrə ayırır. Son aylarda bu çayların xeyli hissəsinin məcrası təmizlənib, yeni görkəmə salınıb. Son illərin ən uğurlu layihələrindən biri də Şəkidə daxili axan Qurcana və Dəyirman çaylarının rekonstruksiyasıdır. Gördüyünüz kimi artıq Dəyirman çayı beton sahilləri bərkidilib, belə milli ornamentlərə uyğun olaraq gecə işıqlanması quraşdırılıb. Dəyirman çayı özlüyündə qədim şəkillə müasir şəkinin bufer zonası hesab olunur və bu istiqamətdə işlər davam edir. Qurcana çayı ilə Dəyirman çayının birləşdiyi hissədə isə hal-hazırda işlər davam edir. Çay hövzəsində aparılan təmir işləri zamanı Şəkinin memarlıq üslubu nəzərə alınır. Şəhərdən keçən çaylar ümumi panoramanın bir elementi kimi götürülür. Bu cəhətinə görə də görülən işlər sakinlərin də ürəyincədir. Çayların bugün belə gözəl təmir olunması, əsaslı təmir olunması biz şəkilləri Şəki sakin olaraq fərəhləndirir. Bizim də hər birimizin borcudur ki, bu çayların təmizliyinə nəzarət edək. Çünki Şəki qonaqlıdır, turist şəhəridir. Yəni, daha da gözəl olması biz şəkilləri fərəhləndirir. Bəli, sakinlərdən çayların məcrasını təmiz saxlamaq, zibil atmamaq xahiş edilir. Əks hallar üçün cərmələr də nəzərdə tutulur. Amma yəqin ki, cərməyə ehtiyac qalmayacaq. Çünki şəkillər də öz şəhərlərini sevirlər. Qədim Şəki ölkəmizin əsas mədəniyyət və turizm mərkəzlərindən biridir. Onun gözəlliyini qorumaq hər kəsin borcudur. Əli Səmədov, İbrahim Mustafayev, Səbuhi Vaqifoğlu, AzTV Xəbər.